Sokrat'ın bir sözü var, kadim Yunan filosofunun. Deyir ki, insan neyi bilirse ona əməl edir. Bilmekle praktika arasında sıx əlaqə var. Aristotel buna irad tutur. Deyir ki, yox, özün biz bir şey bilirik, amma əməl eləmirik. Mən bilirəm, filan yol düzdür, amma tənbəllik eləyirəm. Getmirəm o yolu. Mən bilirəm, təhsil yaxşıdır, amma tənbəllik eləyirəm. Mən bilirəm, hər gün eyni vaxtda yuxudan qalxım, çalışım, vuruşum. Mən bilirəm, amma əməl eləmirəm, tənbələm, 100 dənə bəhanə gətirirəm. Müasir Sokrat şünaslardan biri, Walter Stays, çox gözəl cavab verir Aristotelə. Deyir ki, cənab Aristotel, siz səhv edirsiniz. Sokrat orada sadəcə bilməkdən danışmır, inanmadan danışır. Bir adam inanırsa, əməl edir. Ramiz Rövşən deyir, kim getdisə, demək getdi. O gedəndən sonra, bir işi görəndən sonra sən təhlil etsən, deməli buna inanırmış bu adam. Bir insan inanmalıdır ki, bu yol düz yoldur. Əgər inansa, ona mütləq əməl edəcək. Şəhidlər necə şəhid olur? O şəhadət məqamı nədir? O adam inanır buna, bu yola. Bu çox vacib və çox çətindir. Dünyanın bütün böyük insanlarının böyük işləri ki, o şəhidlər də o dahilər sırasındadır. Onların bütün işləri bu inamdan doğub.